Və ilk sualımız bu olacaq ki, Heydər Əliyev mərkəzinin fəaliyyət istiqaməti nədən ibarətdir? Salam, mən də sizi salamlayıram. Heydər Əliyev Mərkəzi, ümummilli lider Heydər Əliyevin dövlətçilik siyasəti, azərbaycançılıq məfkurəsini təbliğ edən Heydər Əliyevə aid olan materialların toplanılması ilə məşğul olan, onları fondlarda qoruyub saxlayan, ekspozisiya zalında sərgi edən və elmi tədqiqat qurumu olan bir dövlət müəssisəsidir. Mərkəzin əsas fəaliyyət istiqamətlərindən biri ümummilli lider Heydər Əliyevin azərbaycançılıq məfkurəsini təbliğ etmək məqsədi ilə digər qurumlarla əməkdaşlıq proqramlarının hazırlanması və onları həyata keçirməkdir ki, bu yöndə də Heydər Əliyev Şamaxı Heydər Əliyev Mərkəzi olaraq Şamaxı rayon təhsil şöbəsi ilə Azərbaycan Pedaqoji Universitetinin Şamaxı rayon filialı ilə Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi ilə birlikdə əməkdaşlıq proqramlarımız var ki, bu proqram nəticəsində biz gənclərə, şagirdlərə Heydər Əliyev irsini təbliğ edirik. Bununla əlaqədar təhsil şöbəsi ilə bağladığımız müqavilələrə əsasən rayonun və rayonun kəndlərində olan məktəblərdə Heydər Əliyev irsinə aid mühazirələr təşkil olunur və bu irs təbliğ olunur. Ümummilli lider Heydər Əliyevin irsinin tədqiq məqsədi ilə mərkəzin nəzdində tədqiqat qrupu yaranıb və bu tədqiqat qrupu Heydər Əliyevlə zamanında görüşmüş insanlarla görüşlərin əsasən təşkil olunmasında köməkli edir. Yeri gəlmişcən deyim ki, biz vaxtilə Lilin adına safxozun direktor vəzifəsi, sədr vəzifəsini icra etmiş Marina Kajevnikova ilə görüş elədik bu yayda və o Ulu Öndər Heydər Əliyevlə 7 dəfə Şamaxı rayonunda görüşmüşdü və şəxsən ümumilli liderdən şöhrət ordeni almışdı. Biz onunla görüşdük, o bizə çox maraqlı materiallar verdi, hansı ki onlar bizim fondumuz üçün, bizim ekspozisiya zalımız üçün çox maraqlı materiallar idi ki, ümumilli liderlə görüşlərini əks etdirən fotoşəkillər. Sonra isə biz İliç adına keçmiş İliç adına safxozun sədri Rəfiqa Səmədova ilə görüşdük və o da 5 dəfə ümumilli liderlə görüşmüşdü. 5 dəfə görüşüb onunla bağlı çox gözəl xatirələri var və biz ondan da mərkəz üçün əhəmiyyəti olan bir çox şəkillər, foto şəkillər əldə etdik. Heydər Əliyev mərkəzində gənclər üçün hansı şərait yaradılıb? Bildiyiniz kimi, Gənclərin İnkişaf və Kariyera Mərkəzinin Şamaxı rayon nümayəndəliyi hal-hazırda Heydər Əliyev Mərkəzinin nəzdində fəaliyyət göstərir və onlar üçün, onların gənclərin vaxtını asudə keçirmək üçün, səmərəli keçirmək üçün bizdə hal-hazırda kompüter kursları fəaliyyət göstərir. Bu yaxınlarda, inşallah yaxın bir zamanda ingilis dili kursu fəaliyyət göstərəcək. Bizdə multimedia zalı var, foto sesiyalar, foto çəkilişlər etmək üçün və müəyyən filmləri, müəyyən günlərdə, özəl günlərdə filmləri işıqlandırmaq üçün bizim kino zalımız var ki, gənclər orada da faxlarını səmərəli istifadə edirlər. Heydər Əliyev Mərkəzində olan tədbirlər barəsində deyə bilərsiniz? Mərkəzdə əsasən tədbirlər sırasında ən birinci öndə bizim üçün ümumilli lider Heydər Əliyevin siyasi irsini yenə təbliğ etmək məqsədi ilə olan tədbirlərdir ki, onlar keçirilir və orta məktəb şagirdlərinin iştirakı ilə burada rayonun qabaqcıl tarix müəllimlərinin iştirakı ilə və bizim mərkəzin əməkdaşlarının iştirakı ilə Heydər Əliyev dərsləri şagirdlərə keçirilir. Ondan əlavə isə cənab prezidentin sərəncamlarına uyğun olaraq tədbirlər həyata keçirilir. Onu da qeyd edim ki, cənab prezidentin 2021-ci ili nizami ilə elan edilməsi ilə əlaqədar mərkəzdə artıq bir neçə dəfə gənclərin iştirakı ilə tədbir təşkil edilib. Uşaq yaradıcılıq mərkəzinin əl işlərindən ibarət olan sərgi nizami filmi nümayiş olunub. Gülün xanım, deməli Heydər Əliyev mərkəzi şəhid və qazi ailələrlə aktiv iş apardı. Biz də bunu müşahidə aparırdıq, görürük ki, bu işlər gedir. Bax, bu barədə nə deyə bilərsiniz?
Hamımız bilirik ki, ölkə başçısımız, cənab prezidentin və rayon rəhbərliyinin diqqət və qayğısı daima şəhid və qazi ailələrinin üzərindədir. Və bütün bunlara baxmayaraq, biz də birincisi bir vətəndaş kimi, ikincisi də ki, Heydər Əliyev mərkəzi olaraq, mərkəzin əməkdaşları olaraq həmişə çalışırıq ki, şəhid ailələrini ziyarət edək. Və buna görə də biz müəyyən bayramlarda, Yeni İl bayramında, 8 Mart Qadınlar günündə, Novruz bayramında şəhid ailələrini, Göylər kəndindən olan şəhid ailələrini, sonra Ovçulu kəndindən olan şəhid ailələrini, Şəhriyar qəsəbəsində olan və rayonun bir çox şəhid ailələrini ziyarət etmişik və əsas bunu özümüzə borc bilmişik ki, bizdən ötürü, bizim azad yaşamağımızdan ötürü canlarından keçən qəhrəmanlarımızı yad edək, onları tanıyaq və gələcək nəsillərə onları tanıtdıraq, unutmağa qoymayaq. Gönül xanım, Qarabağ qələbəsi və xüsusi olaraq Şanın xəbərin necə qarşıladınız? Şanın alınmasına hər bir vətəndaş kimi mən də çox böyük ümidlə yanaşırdım. Çünki bu ümidi bizə cənab prezidentimiz İlham Əliyev vermişdi. O həmişə çıxışlarında deyirdi ki, Şuşasız bizim işimiz yarımçıq qalır və biz buna ümid edirdik. Və qələbəyə dəstək olaraq biz burada mən əməkdaşlarla bir yerdə, hətta bizdə iki əməkdaşın qardaşının oğlu əskər idi. Biz gecə gündüz bütün əskərlərimiz üçün, ordumuz üçün dua eləyirdik və biz buna dəstək olaraq bilirdik ki, qələbə bizim olacaq və buna dəstək olaraq biz mərkəzin önündən böyük ölçüdə bir bayraqlar astırdıq və bayraqları astıranda da bizdə işçilər hamısı qurban götürdü. Qurban götürdü ki, inşallah tezliklə biz bu müharibəni zəfərlə sona yetirək və biz qurban kəsərik. Və elə bir həftə falan belə olardı ki, cənab prezident o möhtəşəm xəbəri bizə dedi. Amma o xəbəri eşidəndə mən Şəhid Salihov Orxangilin ailəsində idim, yas mərasimində idim, düzdür, acı idi bir ananın bircə evladını itirməsi, amma bir yandan da çox qurur verici idi ki, o evladların qanı yerdə qalmamışdı, Şuşa azad olunmuşdu. Gönül xanım, pandemiya dövrü Heydər Əliyev mərkəzinin iş fəaliyyəti barəsində nə deyə bilərsiniz? Düzdür, pandemiya bizim mərkəzdəki fəaliyyətimizə elə ciddi təsir etməsə də, amma canlı tədbirlərimizin keçirilməsinə mani oldu. Amma bununla əlaqədar olaraq yenə də biz təbliğlərimizi, tədbirlərimizi sosial şəbəkələr vasitəsilə onlayn formatda yerinə yetirdik və heç bir problem yaşamadıq. Və hal-hazırda məktəblərin fəaliyyəti bərpa olunub, kəskin karantin rejimi bitib deyənə biz təhsil şöbəsi ilə olan əməkdaşlığımızı davam etdiririk, gənclərlə olan əməkdaşlığımızı davam elətdiririk. Xüsusi karantin rejimlərinin qaydalarına uyğun olaraq, 10 nəfərdən artıq olmamaraq, maskadan, spirtdən istifadə etmək şərti ilə tədbirlərimizi canlı olaraq həyata keçiririk. Son olaraq mən bir Heydər Əliyev Mərkəzinin rəhbəri adından Az Gündən Az saytına, sizin kollektivə uğurlar arzulayıram, təşəkkür edirəm və ən böyük arzum odur ki, dürüst, məlumatı dəqiq yerində tamaşaçılara çatdırasınız, həmişə dövlətimizin və dövlətçiliyimizin yanında olasınız.